Ölkəmizdə bugün olan yoluxma faktını da diqqətinizə çatdıraq. 387 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. 274 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri pozitiv çıxan 7 nəfər vəfat edib. Hazırki dövrədəki ölkəmizdə 10.991 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 6.075 nəfər müalicə olunaraq sağalıb, 133 nəfər vəfat edib, aktiv xəstə sayı 4783 nəfərdir. Bugün 5700 koronavirus testi aparılıb, ötən müddət ərzində yeni yoluxma hallarını müəyyənləşdirməsi ilə əlaqədar isə 397399 test aparılıb.